بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أخذنا ولله الحمد والمنة ما يتعلق بطريقة السلف في حفظ القرآن. نعم، بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين، وبعد. Birinci dərs biz götürdük ki, sələflər Qur'anı necə əzbərləyərdilər. Onların Qur'an əzbərləməkdə olan metodunu öyrəndik. Və zəkərnə ənə həzə əl-mətn, mətn mübarək, fihi umur mühimmə ləkül müslim. Həmçinin götürdük ki, bu mətn bərəkətli bir mətndə, xeyirli bir kitabçadır. Və burada hər bir müsəlmana vacib olan, öyrənilməsi vacib olan məsələlər var. Və ənə həzə əl-mətn yəhtəvi alə əqsam sittə. Və bu dedik ki, bu kitab 6 dənə qismə bölünür. 6 qismə özündə hat edir. Al-qism al-awwal ma yata'allaq bi tariqati as-salaf ma'a al-Qur'an. Birinci qism dedik ki, sələflərin Qur'anı necə əzbərləmə üsulu. Və hada və lillahi l-hamd qad axadna fi d-dars al-madi. Al-an na'xud ma yata'allaq bit-tawhid və ma zadd at-tawhid. Birinci kitab dərsi götürdük. Gəldi indi ikinci qismi. Bu da tövhid və tövhidin ziddidir. Na'am. التوحيد لو يسألك إنسان ويقول لك لماذا ندرس التوحيد؟ نعم. توحيد حقا جاء إنسان كم سؤال غير سكي نية بز توحيد يعني ليش؟ من يقول لي لماذا ندرس التوحيد؟ كم جواب يا بلال؟ نعم. Çünkü Allah bunu bizim için buna göre bizi yaradıp. لأن الله خلقنا. لأن الله خلقنا لأجله. Günahların örtülmesi içindir. يكون كفارة للذنوب توحيد. لا يدخل الجنة إلا موحد. جنة يالنز توحيد أهل داخل الله. تكثير الحسنات وتكفير السيئات. نعم. يقول كمان طمأنينة. تكثير الحسنات تكفير السيئات. ثم يقول طمأنينة. ترجم هذا. سببلارن سخالماسه كناهلارن باغشلانماسه ده. والطمأنينة. قلب راحته. وسبب لشفاعة النبي صلى الله عليه وسلم في غمرة صلى شفاعتنا نائل والماخ دعوة الأنبياء والرسل عليهم الصلاة والسلام في غمرة لارين ونبلارن دعوتي توحيد أورفتو وحتى لا نقع في الشرك هم سنة توحيد لأنك كي شركة دشميك لأنه لو قال لك إنسان هل أنت موحد تقول نعم يقول ما هذا التوحيد لا بد أن تعرف التوحيد شين كيمسة سنة سوى شوزاق كي توحيد نادي سم توحيد أهل سن دي سن بعد توحيد أهل يوم ديجيك يوم توحيد نادي سن مطلق بنا جواب فير مالسن بالمالسن توحيد إنه الله حتى تعمل به شين كي بالمسن عمل يد بالمسن بالمالسن كي عمل يدسن ولا بد من معرفة الشرك حتى اجتنب Həmçinin şirki də bilməlisən ki, şirki düşməyəsən. Lənna ləu səələk səəl, hələ ənta müşrik, təqul lə, əudu billə, ən ləsdə müşrik. Təb, mə huvə şirk? Ləbud tə'rifu. Nəam. Çünki səndən kimisə sənə desə ki, sən müşriksən, deyəcəksən, xeyr, əudu billə, mən müşrik deyiləm. Deyəcək, o zaman şirk nədir? Səndən soruşanda bunu bilməlisən bunun cavabını. Fəttəvhid huvə ifradullah subhanahu wa ta'ala bimə ixtəssu bihi minə rububiyyə vəl-uluhiyyə vəl-əsmai vəl-sifat. Tövhid odur ki, Allah Azə və Cəlləni rububiyyət, uluhiyyət və ad və sifətlər tövhidində, ona xas olan rububiyyət, uluhiyyət və ad və sifətlər tövhidində Allah Azə və Cəlləni təkləşdirməkdir. İzən, mə hiyə qısamət tövhid? Tövhidin qısımları nədir o zaman? Qısamət tövhid ilə kəm qısım? Tövhid neçə qısma bölünür? Thəlathəti əqsam. Üç qısma. توحيد الربوبية وهو إفراد الله سبحانه وتعالى بأفعاله إفراد الله سبحانه وتعالى بالخلق والملك والتدبير Birinci tövhidin birinci qismi rububiyyət tövhididir. Bu da Allah Azə və Cəlləni öz feillərində təkliləşdirməkdir. Yaxud Allah Azə və Cəlləni yaratmaqda, idarə etməkdə və hər bir şeyə sahib olmaqda təkliləşdirməkdir. Əl-səni təvhid əl-uluhiyyə, təvhid əl-ubudiyyə, təvhid əl-ibadə və ifrad Allah subhanə və tealə bil-ibadə, bi-əfəal l-ibad. İkinci növ, uluhiyyə tövhidi və yaxud ona ibadət tövhidə deyirlər, ubudiyyət tövhidə deyirlər. Bunun da tərifi nədir? Allah Azə və Cəlləni Qul öz əməllərində Allah Azə və Cəlləni təkiləşdirir və yaxud Allah Azə və Cəlləni ibadətdə təkiləşdirməkdir. Və kədəlik, qism əl-thəlif, təvhid əl-əsmə və sifət, hu ifrad Allah Subxanahu Teala bi əsmai və sifəti. Üçüncü qism də ad və sifətlər təvhididir. Bu da Allah Azə və Cəlləni adlarında və sifətlərində təkiləşdirməkdir. İzən, həzi ənva' təvhid. Əl-thələzə və arrafnə təvhid. Deməli, bu təvhidin üç növüdür. Və biz artıq buna tövhidi bildik. Yəni, tövhidin qısımlarını bildik ki, tövhidin qısımları nədir? Mə huvə l-İslam? İndi gəlir, İslamın tərifi nədir? Lənnə qəd yəsələk səil, yəqul, hələ əntə müslim? Təqul, nəam, ənə müslim. Təyib, mə huvə l-İslam?
kimsə səndən soruşa bilər ki, sən müsəlmansan? Deyəcəksən, bəli, müsəlmanam. Deyək, İslam nədir? هو الاستسلام لله بالتوحيد أن تسلم لله بأن تفرد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة نعم deməli İslam odur ki Allah'a birinci hissə nədir Allah'a tövhidlə təslim olmaq yəni tövhidin hər üç qisminlə Allah azza və cəllə qarşısında təslim olmaq və الانقياد له بالطاعة المسلم لابد يطيع ولا يعصي və Allah'a itayətlə boyun əymək Yəni müsəlman gələk Allah itaat eləyə ona asi olmaya. Və al-bara'a min ash-shirk wa ahli takun bil qalb wal lisan wal jawarih. Şirkdən və şirk əhlindən də uzaq olmaq və bu da qəlblə, dillə və əzalarla olur. İzən hada huwa al-islam, istislam lillah bit tawhid wal inqiyad lahu bit ta'a wal bara'a min ash-shirk wa ahli. Deməli, təvhidin İslamın tərifi nədir? Allah'a təvhidlə boyun əymək. İtaat Allah'a tövhidle teslim olmak, itaatle boyun eğmek, şirkten ve şirk ehlinden de uzak olmak. Naam, ma hiye maratib ed-din? Dinin mertebeleri neçedir? Kim diyor? Ed-din lehu maratib 3. Ve hiye naam. Dinin 3 mertebesi var. El-İslam ve'l-iman ve'l-ihsan. İslam, iman ve ihsan mertebesi. Ve kul mertebe leha erkan. Ve her mertebenin de öz rükünleri var. Fe erkan el-İslam 5. İslam rükünleri 5'ti. الركن الأول شهادة أن لا إله إلا الله أي لا معبود بحق إلا الله معنى هذا أن كل ما عبد من دون الله فعبادته باطل والمستحق للعبادة هو الله سبحانه وتعالى. Birinci rükünü la ilahe illallah'dır ve bunun da manası Allah'tan başka hak ilah yoktur demekti. Yani manası odur ki Allah'tan başka ibadet olunan her bir şey batildir. Onların ibadəti batildir. İbadətə layiq olan yalnız Allah Azza və Cəllədir. İzən la ilahe illallah təqum alə rukneyn. La ilahe illallah kəlməsi iki dirək üzərində dayanır. Alə qədəməyn, məsələn. Məsələn, bir ki, iki ayağı var, yəni iki dirəyi var. Ənnəfi əl-küfr bit-tağut qabləl-iman billah. Birincisi, tağuta küfür etmək, yəni inkar edirsən, Allahdan başqa ibadət olunan hər şeyi inkar edirsən, Sonra isə iman gətir, tək Allah'a iman gətirmək. La ilaha nafiyan cəmi' ma'bud min dunillah. La ilaha la ilaha deyəndə Allahdan başqa ibadət olunan hər bir şeyi inkar etmiş olursan. İlla Allah musbitan ibadə lillahi vahdə la şərikə lə. İlla Allah da deyəndə yəni Allah ibadəti yalnız Allah azza və cəlləyə xas etmiş olursan, yəni ibadətə yalnız layiq olan Allah azza və cəllədir. Və şahadət ənnə Muhammədən abduhu və rasuluhu لابد أن نجمع للنبي صلى الله عليه وسلم بين العبودية والرسالة أنه عبد لا يعبد عليه الصلاة والسلام ليس له شيء من خصائص الربوبية ورسول عليه الصلاة والسلام لا يكذب نعم محمد رسول الله شهادته ise özünde yani peygamber sallallahu aleyhi ve sellem Allah'ın resulü olduğunu şahit etmek de özünde iki esas meseleni cem etmelidir. Yani hem peygamber sallallahu aleyhi ve sellem'in kul olduğunu hem de onun aynı zamanda Rasul olduğunu. Yəni o quldur, ibadət olunmaz. Onun rububiyyətdən heç bir payı yoxdur. Nə yaratmır, nə ruzi vermir, nə övlad vermir. Bu kimi şeylərə malik deyil. Eyni zamanda o Allahın rəsuludur, onu yalanlamaq olmaz. Onun gətirdiyi bütün xəbərlər doğrudur. Və muqtada şəhadət ənnə Muhammədən əleyhissalatu vesselam abdu və rəsuluh ta'atuhu fima amr. Ən nuti'a nəbi sallallahu əleyhi və səlləm fi kulli ma amara bih. Muhammədə Rasulullah şəhadəti bizdən 4 şeyi tələb edir. Birincisi Onun əmr etdiyi hər bir şeydə ona tabi olmaq. Bu birincisi. Və nusaddiq an-nabi sallallahu alayhi ve sellem fi kull ma akhbara bih. Xəbər verdiyi hər bir şeydə onu təsdiq etmək. Və ijtinab ma anhu naha və zəcər, ay kull ma naha anhu an-nabi sallallahu alayhi ve sellem və hazzara minh, naj'alu fi janib ba'id anna və nahnu fi janib axar. Üçüncüsü Allah Rasul sallallahu alayhi ve sellem yasaq elədiyi, qadağan elədiyi hər bir şeydən çəkinmək. Yəni o bir tərəfdə olsun, sən başqa tərəfdə, tam uzaq olmaq o yasaqlardan. وأن لا يعبد الله إلا بما جاء عن النبي صلى الله عليه وسلم أي لا نبتدع في دين الله نتبع ولا نبتدع والله هذا يالنز peygamber sallallahu aleyhi ve sellem'in emrettiği kimi ibadet etmeye yani onun dinine tabi olarak onun dininde bidat çıkartmayak الركن الثاني من أركان الإسلام إقامة الصلاة أي الإتيان بالصلاة تامة شروطها وأركانها واجباتها ولا تأتي بمبطل مبطلات الصلاة ولهذا قال الصلاة لم يقل الصلاة قال إقامة الصلاة نعم
İslamın rükünlərindən ikincisi namazı iqamə etmək. Namaz, mücərrəd namaz yox, namazı iqamə etmək. Namazı iqamə etmək nə deməkdir? Namazı rükünlərinlə, vaciblərinlə, şərtlərinlə yerinə yetirmək və namazı batil edən şeylərdən də çəkinmək. Yəni, mücərrəd namaz qılmaq deyil. Bu şeyləri haqqı ilə verməkdir. الثالث من أركان الإسلام إيتاء الزكاة أي دفع الزكاة لمستحقيها والزكاة إما زكاة مال أو زكاة بدن وهي زكاة الفطر. Üçüncü rükünü, dinin üçüncü, İslam'ın üçüncü rükünü zekat vermekti. Yani zekatı layık olan, haklı olan insanlara vermekti. Ve zekat da iki yere bölünür. Beden, malın zekatı bir de bedenin zekatı. Malın zekatı bellidir. Bedenin zekatı da fitre zekatıdır. وصوم شهر رمضان. Dördüncü rükün Ramazan orucunu tutmak. وحج بيت الله الحرام لمن استطاع إليه سبيلا. Beşinci de gücü yetenin Allah evini hac etmesidir. نعم هذا ما يتعلق بأركان الإسلام. Bu saydıklarımız İslam'ın rükünlerinden bağlı meselelerdir. يبقى معنا أن لا إله إلا الله هي مفتاح الجنة. لكن هذا المفتاح لا يفتح إلا بأسنان. والأسنان هذه هي شروط لا إله إلا الله. Yani biz bilirik ki indi bir məsələ qalır. Bu da nədir? Biz bilirik ki la ilahe illallah cənnətin açarıdır. Amma elə bir açar yoxdur onun dişi olmasın. Elə deyilmi? La ilahe illallahın da bu açarın da la ilahe illallah açarının da dişi nədir? La ilahe illallahın şərtləridir. وهذه الشروط ذكرها العلماء رحمهم الله تعالى. Alimler bu şartları zikrediblər. من يذكر لي هذه الشروط؟ Kim bu şartları saya bilər؟ نعم. الشرط الأول العلم. ما معنى العلم في شروط لا إله إلا الله؟ Birincisi nədir؟ لا إله إلا الله-ın birinci şartı elmdir. Yəni bu nə deməkdir؟ Elm dediyinə nəzərdə tutulur. هل العلم هنا هو ضد الجهل؟ لا، العلم هنا أي العلم بمعنى لا إله إلا الله. نعم. علم dedikdə burada لا إله إلا الله-ın mənasını bilmək deməkdir. إذن الذي لا يعرف معنى لا إله إلا الله هذه لا تنفع لا إله إلا الله. نعم. Kim ki لا إله إلا الله-ın mənasını bilmirsə ona لا إله إلا الله fayda verməyəcək. Yəni tələffüz edir amma bilmir nə deməkdir. الثاني يقين. اليقين. İkinci yəqinlikdir. لا بد أن يفرد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة ويفرد النبي صلى الله عليه وسلم بأنه عبد لا يعبد رسول الله كذب عليه الصلاة والسلام ولا يمكن أن يشك 1% في التوحيد وفي الاتباع. İkinci şartı yəqinlikdir. Yəni o da şəkkin ziddidir. Yəni insan Allah Azze ve Celle'ni tövhidin hər üç növündə təkləşdirir. Hamısında təkləşdirir. Və Peyğəmbər s.ə.v. Allahın qulu və rəsul olduğunu qəbul edir və bu məsələlərdə 1% olsa belə şəkk eləmir. Fələv şəkkə. Və hamısına yəqinliklə iman gətirir. Fələv şəkkə lə tənfə ilə iləhə illallah. Əgər buna dinə lə iləhə illallaha şəkk eləyərsə, Allah Azəbə Cəllənin təkliyinə şəkk eləyərsə, ona o fayda vermir. Məsələn, insan etiqad edir ki, bəlkə Allahla bərabər başqası da var. Yəni, ola bilərmi? Yəni, qəlbinə bu şəkk gələrsə, artıq nədir? Lə iləhə illallahın faydası yoxdur. Nəam. İxlas. الإخلاص وضد الإخلاص الشرك فلا بد أن يخلص في قول لا إله إلا الله يكون يبتغي بلا إله إلا الله وجه الله سبحانه وتعالى لا يريد بها مراعاة الناس مدح الناس نعم üçüncü şartı لا إله إلا الله üçüncü şartı إخلاصdır yani bu kəlməni deyəndə ixlasla deməlisiniz Allah Azze ve Celle'nin üzünü istəyərək deməlidir insanların tərifi üçün deyil insanlar onu tərifləsin deyə O insanlara göstərmək üçün yox, sırf Allah rızası üçün bu kəlməni söyləməlidir. Fələu nəvə bi qavl la ilahe illallah, muraatən nəs, mədhən nəs, hətta yuqal anhu annu muslim, hədə lə tənfəu la ilahe illallah. Kim bu kəlməni sidq ürəkdə, yəni ixlasla deməzsə, yəni insanlar ona müsəlman desinlər deyə, insanlar onu tərifləsinlər deyə söyləyərsə, ona o la ilahe illallah kəlməsi fayda verməyəcəkdir. Nəam. Məhəbbə. المحبة لابد يحب الله سبحانه وتعالى ولا يحب أحد مع الله. Dördüncü şərti sevgidir, Allah Azze ve Celle'ni sevməkdir. Və Allah Azze ve Celle'ni o şəkildə sevməlidir ki, Allah Azze ve Celle'ni sevdiyi qədər heç kəsi sevməməlidir. Yəni onun sevgisinə bərabər heç kəsi tutmamalıdır.
طيب أين محبة الأنبياء والرسل عليهم الصلاة والسلام والملائكة والصالحين؟ يا أخي سؤال يعني شيء بس بيغمبر لارين صالح لارين نبي لارين insanların sevgisi harda kaldı? محبة هؤلاء تحت محبة الله أحببناهم لأن الله سبحانه وتعالى أمر بمحبتهم. Onların sevgisi Allah'ın sevgisinden aşağıdadır. Allah'ın sevgisinden sonra gelir. Çünkü biz onları niye severiz peygamberleri? Yahut o salihleri niye severiz? Çünkü Allah Azze ve Celle onları sevmeyi bize emretmiştir. Eden tuhib Allah ve la tuhib ahad ma'allah. Demek Allah'ı öyle sevmelisin ki onunla beraber hiç kimse o kadar sevmemelisin. Ve lev ahab rafa insan ve ceala mehabbetuke mehabbetillah. Hâzâ la tenfe'u la ilahe illallah. Kim Allah'ı mesela Allah'la beraber başkasını Allah'ı sevdiği kadar severse ona la ilahe illallah'ın faydası olmayacak. Ve yuhib kul men amara Allah subhanahu ve teala bi mahabbati. Ve hemçin Allah azze ve celle'nin emrettiği herkesi de Allah azze ve celle'nin sevdiği için sevir. El enbiya ve rusul aleyhim essalatu vesselam ve'l melaike ve's salihin ve kul muvahhid. Ve Allah azze ve celle'nin gönderdiği her bir nebi ve resulü sevir. Allah azze ve celle meleklerini sevir. Salihleri ve her bir tevhid ehlini sevirsen. Niye? Çünkü Allah azze ve celle onları sevmeyi sana emretmişti. Ve yuhib kul ma ca'at bihi şeri'a min el ahkam. Hemçinin şeriyette gelen her bir hükmü sevmek. Şeriyette gelen hükümlerin hamısını sevmek. E na'am. O ba'de hala. Kabul. El kabul. La bud an yakbel kul ma ca'at bihi şeri'a. Ve la yumkin an irud şey. Na'am. Beşinci şartı kabul etmek. Yani şeriyetten gelen, şeriyetimizde varid olan her bir şeyi kabul etmek. Yani hiçbir şeyi reddilemek olmaz, inkar etmek olmaz. Yani reddetmek olmaz. Mütlak şeriyetin gelen her bir hükmünü kabul etmek. Na'am. İnkar. İnkar. Sidq. Labud an yakun sadiq fi qawl la ilahe illallah. Lenn el munafiq nissala'a fi vesselama. Kazi fi qawl la ilahe illallah. Altıncı şartı sadiq olmak. Bu kelimenin diyende sadiq olmak. Doğru demek. Yani bu kelimede yalan olmamak. Yani yalancı olmamak. Bunu yalandan söylememek. Naam. Teslim. Vel kufr bima yu'bed min dunillah. وهذا قلنا لابد لا إله إلا الله فيها من ركنين كفر بالطاغوت قبل الإيمان بالله نعم طيب sonra bu şartlardan biri de Allah'tan başka ibadet olunan her bir şeye küfür etme yani tağuta ve onun ibadet olunan her bir şeyi inkar etme yani tevhidi yalnız Allah için etmek فإن شك في الكفر بالطاغوت أو شك في تكفير من عبد الأصنام والأحجار والأولياء والصالحين والملائكة والأنبياء والرسل عليهم الصلاة والسلام فهذا لا تنفع لا إله إلا الله مثلا كم لا إله إلا الله Allah'tan başka ibadet olunana şek ederse ya ki onun ibadetinin batıl olmasına şek ederse veyahut onlara ibadet edenlere bütlere, tahtalara, kabirlere ibadet edenlerin kafir olmasına şek ederse artık ona la ilahe illallah'ın faydası olmayacaktır. ثم الانقياد وضد هذا الترك اذا لابد ان ينقاد ويعمل بالشريعه نعم sonuncu şartta boyun eğmekti yani hiç neyi bu şeriatten terk etmemek yani şeriatın getirdiği her bir şeye boyun eğmek نعم هذا والله اعلم ما يتعلق بشيء من شرح هذه الشروط اي شروط لا اله الا الله نعم وصادقlarımız لا إله إلا الله شرطنا باغل مسألة لريد. المرتبة الثانية من مراتب الدين الإيمان. دين المرتبة لرينا الثانية إيمان. لابد في تعريف الإيمان عند أهل السنة والجماعة من أمور خمسة في التعريف. أهل السنة والجماعة جرى إيمان تعريف عند مطلق بيش تنا شيء جمع المالدر. قول باللسان. دين تلفظ إتمي. واعتقاد بالقلب. قلب اعتقاد إتمي. وعمل القلب وعمل الجوارح هم قلبنا هم ده بدن üzerinden amel etmek يزيد بالطاعه وينقص بالمعصيه itaatın artır hasilinle azalır اذا لابد يقول بلسانه mutlak demeli dilinden telaffuz etmelidir ويعتقد بقلبه قلبنا ده itikad etmelidir ويعمل بقلبه وبجوارحه هم قلبيله هم ده بدن üzerinden ona amel etmelidir. Ve ya'taqid en el iman yazid bit ta'a ve yanqus bil ma'siyah. Ve itaat etmelidir ki iman itaatle artır,
asilihle de günahla da azalır. Fe iza kan yekul bi lisani ve la i'taqid bi qalbi fe hada munafik. Nifak akbar nifak i'tiqadi fi d-dark al-asfal min an-nar. Sallallahu aleyhi ve sellem. Eğer kim dilinle telaffuz edip kalbinle bunu İslam'a itikad etmezse demeli o münafıktır. Yani büyük nifak edirdi hansı ki Allah azze ve celle haber verir onlar cehennemin en alt katında olacaklar. Ve iza kan ya'taqid bi qalbi ve la yekul bi lisani ve huve qadir al kelam sahih muafa fe huve ke immetil kufur ke iblis ve firavun ve abu cehl. Ama kim mesela kalbinle itikad edir bilir ama dilinle bunu telaffuz etmek istemir. Anlatsa ki o kadirdir söylemeye, dilinde bir eybi yoktur. Söyleyebilir ama söylemirse o da küfür imamları. Hatta küfürün başında olanlarla olanlar kimidir? Necə ki iblis hakkı bilirdi ama söylemedi. Yahut Ebu Cehil, yahut Firavun bilirdiler ama söylemirdiler. Ve erkanel iman sitte. İmanın rükünleri altıdır. El evvel أن تؤمن بالله والإيمان بالله يتضمن الإيمان بتوحيد الربوبية والألوهية والأسماء والصفات والإيمان بوجود الله. İmanın rükünleri altıdır. Birincisi Allah'a imandır. Ve Allah'a iman da özünde dört şeyi ahade edir. Allah'ın varlığına iman, Allah'ın rububiyetine iman, uluhiyet tevhidine iman, bir de ad ve sıfatlar tevhidine iman. Ve vücud Allah subhanahu ve teala delle aleyh edille icmaliye arba'a. Allah Azze ve Celle'nin mevcutluğuna dedik ki dört tane, umum olarak dört tane delildi. El-aql, lenn el-aql, el-aql yestihil en yanzur fi hazel kevn vel intizam el-bedi' fih illa ve labud en yuthbit li hazel kevn khaliq vahid müdebbir subhanahu ve teala. Her birinci delil nedir? Ağıldır. Ve her bir ağılı olan kes bilir ki bu boyda kainat bu intizamla hareket edirse mütlak bunun yaradanı var. O da Allah Azze ve Celle'dir. İnsan bunu ağlıyla derk edir. Her ağlı olan bunu derk edir. Ve kezalik el-thani el-his yani yeş'ur bi vücudillah bima a'ta Allah subhanahu ve teala min havas. Ka'an yekun fi karba şidde ve yarfa ida ila s-sema yekul ya Rab ferrica yecida tenferrica. Hâze delil mehsus melmus. İkinci delil hissi delildi. Hissi. Yani bir insan bunu hissedir. Mesela insan olabilir bir çetinliğe düşür. Bu herkesin başına gelen bir şeydi. Dua edersen ki ya Rabbi beni bu çetinlikten hılas edin. Allah Azze ve Celle seni hılas edir. Bu da nedir? Allah Azze ve Celle'nin varlığına bir ispattır. Kâmen Nebi sallallahu aleyhi ve sellem ve ahad yed'u Allahümme gîthina ve nezzel el gîth. Hâze delil mehsus. Peygamber sallallahu aleyhi ve sellem gelirle diyor ki ya Resulallah dua ile yağış yağsın. Gökyüzünde bulut olmur. Peygamber sallallahu aleyhi ve sellem dua edir. Yağış yağar. الثالث الفطره كل مولود يولد على الفطره يولد على الاسلام. نعم. Üçüncü delil fitretti. Çünkü her bir insan doğulanda fitret üzerinde doğulur. Her bir insan İslam üzerinde doğulur. الرابع الشرع وهو كثير بل لا تخلو منه آية كما قال ابن القيم رحمه الله تعالى آية التوحيد. كل آيات القرآن فيها أدلة على وجود الله سبحانه وتعالى. Dördüncü de şer'i delillerdi ki, Kur'an'da olan delillerdi ki, İbn Kayyim rahimehullah diyor ki, Kur'an'da öyle bir ayet yok ki o da Allah Azze ve Celle'nin varlığına delil olmasın. الثاني الإيمان بالكتب. İmanın ikinci rükünü kitaplara imandı. لابد أن نؤمن بجميع الكتب المنزلة من السماء ونؤمن أن كلام الله منزلة غير مخلوقة. İman getirmeli ki bütün kitaplar Allah Azze ve Celle tarafından nazil olup bu hamısı Allah Azze ve Celle'nin kelamıdır. Ve Allah Azze ve Celle o kelamla danışıp ve onların hiçbiri mehluk yaratılmış değildir. Ve Allah Subhanahu ve Teala enzele ma'a kulli rasulin kitab. Allah Azze ve Celle her bir peygamberle kitap nazil etmiştir. Nu'min bi cemii'il kutub. Bütün kitaplara iman ederiz. Ve nu'min bima alamana Allah Subhanahu ve Teala min esma'iha. Allah Azze ve Celle'nin adını haber verdiği bütün kitaplara iman getiririk. Al-Qur'an ve Tevrah ve İncil ve Zebur ve Suhuf İbrahim ve Suhuf Musa aleyhim assalatu vesselam. Yani Kur'an, Zebur, İncil, Tevrat ve Musa ve İbrahim aleyhisselamın sayfaları. Adını bildiklerimiz bunlardı. Ve Musa aleyhissalatu vesselam. Naam. Ve bima ca'a fiha min akhbar. Hemsin orada gelen bütün haberlere de iman getiririk. Ve bima ca'a fiha min
ahkam ma lam tunsax. Yəni nəsx olan hökmü qaldırılmamış orada olan hökmlərə də iman gətiririk. Və bimə ca'a fiha min ahkam ma lam tunsax. Orada olan hökmlərə iman gətiririk. O hökmlər ki, hansı ki hökmü qaldırılmamışdır. Wa anna al-Qur'an nasikh li tilka al-kutub. Quran da bütün o kitabların hamısını nəsx edib. Buna da iman gətirməmiz lazımdır. Thumma ba'da hadha al-iman bil mala'ika alayhimus salam. İmanın üçüncü rükünü mələklərə iman gətirməkdir. Nu'min bi'annahum alam ghaybi khalaqahumullah min nur alam ghaybi yani la narahum. Na'am. İman gətirir ki onlar qeybi bir aləmdə Allah azza ve celle onları nurdan yaratmışdır. Nu'min bi'annallah subhanahu ve taala ja'al lahum a'mal. İman gətiririk ki Allah azza ve celle onların hər birinə müəyyən əməllər təyin etmişdir. Vasifat. Onların hər birinin özünün vəsfi vardır. La ya'sun Allah ma amarahum. O vəsflərinə onlar Allahın əmrlərinə qarşı asi olmazlar, qarşı çıxmazlar. Wa nu'min bima akhbara Allah subhanahu wa ta'ala min akhbarihim. Həmçinin Allah azza ve celle bizə xəbər verdiyi onlar haqqında onlardan bizə xəbər verdiyi xəbərlərin hamısına da iman gətirmək. Wa min asma'ihim misl Cibril və Mikail və İsrafil. Adını xəbər verdiyi mələklərə də adı ilə iman gətirmək. Necə ki, Cəbrail, Mikail və İsrafil aleyhissalam. Naam. Və nüthbət lilmələikə arvah və əssad və uqul və qulub. Biz mələklərə deyirik ki, mələklərin qəlbləri var, ruhları var və bədənləri var. Naam. Al-iman bil-ənbiyyə və rüsul aleyhissalatu vəssalam. İmanın dördüncü rükünü peyğəmbərlərə imandır. Nu'min bi annahum abid la yu'badun wa rusul la yukazzabun alayhimus salatu vesselam. İman gətirir ki onlar Allahın qullarıdır, onlara ibadət olunmaz və eyni zamanda Allahın peyğəmbərləridir. Onları yalanlamaq olmaz, təkzib etmək olmaz. Wa anna Allah arsalahum wa awha ilayhim wa ayyadahum bil ayat. Allah azza ve celle onları göndərmiş və onlara kitablar nazil etmiş, onları möcüzələrlə gücləndirmiş, onlara möcüzələr vermişdir. Və annəhum addul əmanə. Onlar Allahın göndərdiyi əmanəti yerinə yetiriblər. Və nəsəhul ümmə. Ümmətə ən yaxşı şəkildə nəsihət ediblər. Və cəhədu fillah haqqə cihadi. Allah yolunda haqqı ilə cihad ediblər. Və bəlləğu kül mə əmərəm Allah subhanahu ta'ala bi təbliği. Allah azəvə cəllənin təbliğini əmr etdiyi hər bir şeyi insanlara çatdırıblar. Ələ əkməl vəcəh. Bunu da hamısını ən kamil şəkildə ediblər. Və annə əvvəl ənbiyyə Adəm aleyhissalam. Nəbilərin ən birincisi Adəm aleyhissalamdır. Və əvvəl rüsul Nuh aleyhissalam. Peyğəmbərlərin də birincisi Nuh aleyhissalamdır. Və xatəm ənbiyyə və rüsul Muhammed aleyhissalatu vesselam. Nəbilərin və peyğəmbərlərin sonuncusu da Muhammed sallallahu aleyhi ve sellemdir. Kul men iddə'a ennubuvvə və risalə bə'də məvti nəbi sallallahu aleyhi ve sellem fəhu vallahi kəzib. وكافر كفر اكبر مخرج من المله وكل من يصدق هذا فهو كافر مثله. Kim peygamber sallallahu aleyhi ve sellem'den sonra nebilik veya resulluk iddia ederse o iddiasında yalancıdır ve kafirdir. Kim de onun peygamberine iman getirirse o da onun kimi kafirdir. ثم بعد هذا الركن الخامس الايمان باليوم الاخر. İmanın 5. rükünü ahirete iman getirmektir. يتضمن الايمان باليوم الاخر يتضمن الايمان بكل ما يكون بعد الموت اذا لابد ان تؤمن بكل ما اخبر به الله واخبر به رسول عليه الصلاه والسلام مما يكون بعد الموت اخرته ايمان meselesi ahiret gününe iman insan öləndən sonra baş verən hər bir hadisəyə iman gətirməkdir. Yəni Allah azza ve celle-nin və peyğəmbər sallallahu əleyhi və səlləm-in xəbər verdiyi, yəni insan öləndən sonra xəbər verdiyi bütün hadisələrə iman gətirmək آخرتا إيمانا داخلدر. من خروج الروح. مثلا روحون çıkması. وقبض الملائكة لها. ملائكلر او روحون نجا çıkarırlar, nece götürürler. ويسأل في القبر عن الأصول الثلاثة. قبرده 3 سؤال نجا soruşurlar. من ربك. ربين kimdi. وما دينك. دينin nedir. ومن نبيك. Peygamberin kimdir. ثم بعد هذا البعث بعد الموت. Öləndən sonra dirilmeye iman getirmek. الجزاء والحساب. Hesabı sorgu suala çekilmek. الجنة النار. Cənnət və cəhənnəmə iman gətirmək. Havzun nəbi aleyhissalatu vesselam. Peyğəmbər s.ə.v. havuzuna iman gətirmək. İzən, el-iman bil-yəvm-il-əxir yətəzəmmən el-iman bi-kul məyəkum bə'də l-məut. Deməli, ahirətə iman,
insan ölenden sonra baş veren her bir hadiseye iman getirmeye değilir. السادس من أركان الإيمان الإيمان بالقضاء والقدر. İman rükünlerinden altıncısı kaza ve kadere iman getirmektir. ويتضمن الإيمان بمراتب أربعة. Ve bu da özünde dört mertebeni ahate eder. العلم وهو أن تؤمن أن الله سبحانه وتعالى علم كل شيء ولا يخفى عليه شيء في الأرض ولا في السماء. Kaderin mertebelerinden birincisi odur ki ilimdi. Yani Allah Azze ve Celle her bir şeyi bilir. Yerde ve göğde olan her bir şeyi bilir ve Allah Azze ve Celle'ye hiç ne gizli değil. Bu birinci mertebesi. الثاني الكتابة أن تؤمن أن الله سبحانه وتعالى أمر القلم بأن يكتب مقادير كل شيء لن تقوم الساعة. İkincisi kaderin ikinci mertebesi yazmaktı. Allah Azze ve Celle kaleme emretmişti ki kıyamete kadar olacak her bir şeyi yaz. الثالث المشيئة والإرادة للعبد مشيئة وإرادة لكن تحت مشيئة الله النافذة فما شاء الله كان وما لم يشاء لم يكن. Üçüncüsü istey ve iradedir. Allah Azze ve Celle'nin bir şey istemesidir. Ve insanın da iradesi var. Allah Azze ve Celle kula irade vermişti, istek vermişti ama kulun iradesi Allah Azze ve Celle'nin iradesi altındadır. Allah Teala Kur'an'da buyurur ki alemlerin Rabbi olan Allah istemedikçe siz isteyebilmezsiniz. المرتبة الرابعة من مراتب الإيمان بالقضاء والقدر الخلق وهي أن تؤمن أن العبد مخلوق وأعماله مخلوقة مثله. قدر المرتبة لنا دورين سدى yaratmaktı. Yani sen iman edirsen ki Allah Azze ve Celle her bir şeyin yaratıcısıdır ve her bir şeyin hem özünü hem de emellerini yaradan Allah Azze ve Celle'dir. Naam. Yabqa ma'ana al mertebe thalitha ve hiyel ihsan. Sonra gelir dinin üçüncü mertebesi. O da ihsan mertebesidir. Vel ihsan rukun vahid. İhsanın da bir rükünü var cami. Ve tehti hazel rukun imma ibadet muşahada, ibadet rağba ve hub ve şevk fima indallah. Naam. Bunun da altında iki bu özü de iki yere bölünür bu mertebe. Yani bu rükün. Birincisi insanın öyle bir ki Allah'ı görürmüş gibi ibadet etmeyi. Yani Allah Azze ve Celle rağbetle, sevgiyle ibadet etmekti. Yani akva dafi' yedfe'al abd lil ibadah الرغبه والحب والشوق فيما عند الله كما قال النبي صلى الله عليه وسلم افلا اكون عبدا شكورا. Yani sen ibadete aparan, ibadete sürükleyen, ibadete çeken ne olur? Allah Azze ve Celle'nin yanında olan, Allah Azze ve Celle'nin vaat ettiği nimetlerdi. Yani sen buna rağbet ederek, onu isteyerek sen bu ibadet edirsen. فإن لم تستطع الوصول إلى هذه المرتبة لا يمكن تخرج عن المرتبة الثانية عن المرتبة الثانية فإن لم تكن تراه فإنه يراك عبادة خوف وهرب وتسمى عبادة المراقبة. Eğer bu mertebeye çatabilmirsen ise hiç olmasa ikinci mertebeye çatırsan bu da ikinci mertebeni mutlaka yerine getirmen lazımdı. Bu da Allah Azze ve Celle'den elbi ki korkar Allah Azze ve Celle emredip onun emirlerini yerine getirmek için yerine getirirsen ve buna da necə ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Allah'ı görürmüş kimi ibadet elə. Eğer onu bacarmasan Allah seni görür kimi ibadet elə. بعد هذا لابد أن نحذر من الشرك ونحذر منه. Bundan sonra ikinci mesele var. O da ki şirkten çekinmeyi ve şirkten insanları çekindirmeyi. فالشرك انقسم إلى قسمين شرك أكبر وشرك أصغر. Şirk özelliğinde iki yere bölünür. Büyük şirk ve küçük şirk. فالشرك الأكبر مخرج من الملة. Büyük şirk insanı dinden çıkartır. والشرك الأصغر غير مخرج من الملة. Ama küçük şirk ise insanı İslam'dan çıkartmıyor. وإذا مات نسأل الله العافية والسلامة على الشرك الأكبر فهو خالد مخلد خلود أبدي في النار. İkinci fark odur ki büyük şirk eden insan ölerse ve tövbe etme şirk ederse ve tövbe etmeden ölerse ebedi olarak cehennemlikti. Naam. وإذا مات على الشرك الأصغر نسأل الله العافية والسلامة يعذب بقدر الشرك ثم يدخل الجنة. Ama küçük şirk üzerinde ölen ve tövbe etmeden ölen cehenneme girer ama orada ebedi kalmır. Yani günahı miktarında azap olunur. Sonra ise son dönüş yeri cennettir. La bud min ma'rifetiş şirk el ekber ve'l asgar hatta la naqa fi. Mutlak insan büyük şirkin ne olduğunu ve küçük şirkin ne olduğunu bilmelidir ki ona düşmeye. Ve ned'u Allah subhanahu ve taala en yucennibena şirk el ekber ve'l asgar. Allah'a dua ederiz ki Allah azze ve celle bizi büyük şirkten de küçük şirkten de korusun. إذا تاب الإنسان من الشرك سواء كان أكبر أو أصغر تاب الله عليه. Kim eğer büyük şirk ederse veya küçük şirk edip bundan tövbe ederse Allah onun tövbesini kabul eder. والإشكال كل الإشكال في الموت عليه. En büyük problem haradadır. İnsan şirki eder bundan tövbe etmeden ölerse. أمثلة على الشرك الأكبر.
Mesela büyük şirke misallar. Dua gayrallah fima la yakdir aleyhi illallah. Yalnız Allah'ın kadir olduğu şeylerde mesela Allah'tan başkasına dua edip ondan istemek. Talab el veled. Mesela Allah'tan başkasından evlat istemek. El rizq. Allah'tan başkasından ruzi istemek. İnzal el gayz. Allah'tan başkasından yağış yağdırmak istemek. Ev sarf şey min el ibade li gayrillah. Ya ibadetin her hansı bir növünü Allah'tan başkasına etmek. Kessalâ ve siyâme ve haccâ ve zekâ. Mesela namaz, oruç, zekat, her kim ibadetleri Allah'tan başkası için etmek. At-tavaf havle kubur. Kabirlerin etrafında tavaf etmek, dolanmak. Az-zabh li gayrillah muhabbeten ve ta'zîme kez-zabh li ashabil kubur, az-zabh li cin. Mesela kabirlere ya da cine ona severek veya onu tazim ederek onların yanında kurban kesmek, kabirlerin yanında kurban kesmek. Yu'azzim ashabil kubur ve yezbeh lehum ve yekhaf minhum kema yekhaf min Allah. Naam. Necə ki, qəbirlərin yanında qurbanı ona görə kəsir ki, necə onlardan, Allahdan qorxduğu kimi onlardan qorxur. Məhəbbət qeyrillah yuhibb qeyrallah məhəbbə musavili məhəbbətillah. Və yaxud Allahdan başqasını Allahı sevdiyi qədər sevir. Əv yuhibb ənnid əksər min məhəbbətillah. Və yaxud Allahdan başqasını daha betərinə də Allahdan başqasını Allahdan daha çox sevir. Hadi əmsəl alə şirkəl əkbər. Bunlar hamısı saydıqlarımızın hamısı nədir? Böyük şirkə misallardır. Əmsəl alə şirkəl əsğər. O ki qaldı kiçik şirkə misallara. El halif bi gayrillah. Məsələn Allahdan başqasına and içmək. Yahlif bin nəbi sallallahu əleyhi və səlləm. Məsələn peyğəmbərə and içmək. Yahlif bil əmanə. Yəni əmanətə and içmək. Yahlif bi turbat və qabr el əbə və el cəd və bi rəs və bi lihyət الأب والجد. مثلاً أثاني أبابي عند إشمي. مثلاً أونلارن قبرنا عند إشمي. أونين جورنا عند إشمي. مثلاً. أو يحلف بالقومية. يأخذ نسلنا عند إشمي. قول ما شاء الله وشئت. همچنین کیچی شکل مثال‌لردن بریده. دیمه کی الله و سن استدین اولدن. سن استدین دیه بیله اولد. نعم. اعتقاد ما لم يجعل الله سبحانه وتعالى سبب سببا. Həmçinin kiçik şirkə misallardan Allah Azəvə Cəllərin səbəb etmədiyi şeyləri səbəb götürmək. Bu da nədir? Kiçik şirkdir. Kən yuallıq, məsələn, rəsəl-thəvr, əyni-l-ziyab, əl-xafir, əl-nə'l-qadimə, tarat-əs-siyarat və qul cəalə Allah Subhanahu Teala lidəf'əl-əyn. Məsələn, öydən göz muncuğu asmaq, nal asmaq, təkər asmaq, köhnə təkər ayaqqabı asmaq, üzəri asmaq. Bunlar nədir? Yəni etiqad edilir ki, bunu Allah Azəvə Cəllə səbəb edir. Yəni Allah Azəvə Cəllə onları səbəb etməyib, Allahın səbəb etmədiyini səbəb etmək nədir? Bunlar hamısı kiçik şirkdir. Ər-riya min əş-şirkəl əsğar yura'i bil-əməl ya'məl və ya'bud əl-ibadə ləkin yurid bihəzi'l-ibadə mədhən-nəs və mürətən-nəs. Məsələn, bunlardan biri də nədir? Kiçik şirkə misallardan riyadır. Riya nədir? Yəni əməli edirsən Allah üçün namaz qıl, amma eyni zamanda insanlara göstərirsən, insanların tərifini istəyirsən, namazını gözəlləşdirirsən ki, desinlər nə gözəl namaz qılır. Və ya hər hansı ibadətini edirsən ki, insanlar səni tərifləsin. Əəzənəllahu iyyakum min əş-şirkil əkbər vəl əsğər və səlu subhanahu və təalə ən yumitana alə təvhid və Allahu əlam və sallallahu alə nəbiyyə Muhammed və alihi və sahbihi və sallam. Allah təala istəyirəm ki, Allah təala bizi şirkin böyüyündən və kiçiyindən qorusun və bizi təvhid üzərində ölən qullarından eləsin. Subhanakallahumma bihamdika əşhədu an lə iləhə illə əntə əstəğfiruka və etubu ilə.